Qubada ölüm və xəsarətlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Reportun Şimal Bürosunun verdiyi məlumata görə hadisə Quba Qonaqkənd yolunda qeydə alınıb. VAZ-2106 minik avtomobili ilə Qazel markalı yük avtomobilinin toqquşması nəticəsində 2 nəfər ölüb, daha 3 nəfər xəsarət alıb. Hadisə yerinə Polis Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin əməkdaşları və həkim briqadası cəlb olunub. Faktla bağlı araşdırma aparılır.